Nə var nə yox, söz verdiyim kimi yeni rubrikanı təqdim edirəm. Bu rubrikada dünyada baş verən film və seriallarla bağlı maraqlı xəbərləri bacardığım qədər sizinlə bölüşməyə çalışacağım. Ona görə ki, Azərbaycan dilində belə bir kontentə rast gəlmədim və bu məni açığı çox məyus etdi. Amma fikir yoxdur, bu kanal məhz kino üçün açılıb və harada kino varsa mən də oralarda bir yerdəyim. Başlamışkən elə istəyirəm ki, Siftanik Cameron əminin Avatarı ilə eləyim. Avatarın davamı dekabrda gəlir. Sadəcə ikinci film olsa da, əslində artıq dördüncü filmin çəkilişləri başlayıb. Prodüserin dediyinə görə, üçüncü və dördüncü film hazırdır, hətta üçün çəkilişləri tamamilə yekunlaşıb və dördüncü filmin çəkilişləri demək olar ki, bitir. Bu arada Super Mario'nun trailer də artıq yayımlanıb. Kritiklərin və izləyicilərin rəylərinə görə də olduqca yaxşı görsənir. Görünür ki, yaradıcılar 90'ların Dendi və Sega oynayan uşaqlarını az da olsa sevindirmək üçün nəsə eləməyə çalışırlar, baxmayaraq ki, o uşaqlar indi oğul uşaq sahibidir. Ona görə də artıq sevinmək əvəzinə mız qoymağa başlayıblar. Belə ki, çox adam Mario'nun səsini bəyənməyib, elə bil o vaxt oyunda Mario'nun səsi var idi. Nəysə, onu da deyim ki, o vaxt Sonic'in filmi də çıxanda bunlar Sonic'in dizaynını bəyənməmişdilər. Hətta studiya buna görə Sonic'in dizaynını tamamilə dəyişmişdi. Ona görə də hər şey ola bilər. Bir də gördünüz Mario'nun səsində dəyişirlər. Filmin hələ yayımlanma tarixi bəlli olmasa da, əgər nəsə dəyişikliyi olsa, böyük ehtimal ki, tarixə də təsir edəcək. Mario'nun tarixini bilməsək də, artıq Knives Out filminin tarixi dəqiqdir. Noyabrın sonlarında davam filmi artıq kinoteatrlarda yayımlanacaq. Dekabrda isə Netflix-ə yayımlanır. Netflix ikinci və üçüncü filmin haqlarını 450 milyon dollara almasına baxmayaraq, film əvvəlcə bir ay müddətində kinoteatrlarda yayımlanacaq. Bu barədə Cinemark kinoteatrlar şəbəkəsinin direktoru xəbər verib, o deyib ki, bu eksperiment həm bizim üçün, həm də Netflix üçün böyük önəm daşıyır. Fikrimcə, bütün böyük büdcəli Netflix filmləri əvvəlcə kinoteatrda yayımlanmalıdır. Bunlar da Marvel kimi filmin arasını burasını dəyişib 2-3 dəfə buraxmasalar yaxşıdır. Elə Marvel demişdiyən, ola bilsin ki, Marvel Ghost Rider-ı böyük ekranlara qaytarsın. Çoxdan da gedən söz-söhbətlər axır ki, yavaş-yavaş özünü doğrulur. Belə ki, ola bilsin ki, Ghost Rider-ı Keanu Reeves həmi oynasın. Bəli, bu yaxınlarda verdiyim müsahibədən ondan soruşanda ki, hansı Marvel personajını canlandırmaq istəyirsən, demişdi ki, Ghost Rider-i. Nəzərə alsaq ki, Marvel artıq Keanu Reeves-lə danışıqlara başlayıb, mənə elə gəlir ki, bu yaxınlarda Keanu əmidən nəsə maraqlı bir xəbər eşidərik. Black Adam ilə DC kainatının davam hekayəsini öyrənməyimizə isə çox az qalıb. Eyni zamanda Marvel'ın 4-cü fazasını tamamlayacaq olan Black Panther Wakanda Forever-in trailer də artıq yayımlanıb. Çox adam düşünür ki, Qara Panteranı qadın canlandıracaq, lakin bu belə olmaya da bilər. Yaradıcıların dediyinə görə, heç nə göründüyü kimi deyil və ola bilsin ki, filmdə qeyri-adi sürprizlə qarşılaşaq. Ən böyük sürprizlə isə görünən odur ki, Amsterdam filminin yaradıcıları qarşılaşıb. Belə ki, film 80 milyon büdcəsi olmasına baxmayaraq, hələlik cəmi cümlətanı 10 milyon yığa bilib. Bilirəm, mən də o vaxt sizin kimi düşünürdüm, necə olur ki, bu qədər güclü aktyor heyəti ilə film az baxılır, lakin sonra bunun həmişə belə olduğunu görəndən sonra bu filmin də belə olacağını təxmin etmək çətin olmadı. Amsterdam 80 milyon büdcə ilə 10 milyon yığsa da, digər tərəfdən elə filmlər var ki, tamam əksi olur. Söhbət Smile filmindən gedir. Qlobal prokatda 90 milyona yaxın qazanc əldə edən qorxu filmi Smile ötən həftənin ən birincisi olub. Cəmi 17 milyon büdcə ilə bunu bacarması heyrətləndirsə də, səbəbi böyük ehtimal ki, keçirdikləri güclü PR kampaniyasıdır. Belə ki, sosial şəbəkələrdə durmadan reklam edirlər və ən əsası kreativ bir üsulla basketbol oyunu zamanı Smile tişörtü giyinən bir neçə insan durmadan kameralara gülüş atır, insanların diqqətini çəkməyi bacarmışdılar. Qeyri-adi bir üsul olsa da göründüyü kimi bəhrəsini verir. Bu həftəlik isə bu qədər. Yaxşı filmlər və seriallar izlə, özünə yaxşı bax. Gələn dəfə danışarıq.